Fövqəladə Hallar Nazirliyi Xüsusi Riskli İxlasətmə Xidmətinin kinoloji taboru Zəbrət hava limanında Aviasiya Təhlükəsizlik İdarəsi ilə birlikdə təlim keçirib. Fövqəladə Hallar Nazirliyindən APATƏyə verilən məlumata görə, təlimin keçirilməsində əsas məqsəd hava limanının təhlükəsizlik xidməti ilə qarşılıqlı fəaliyyətin təşkili, həmçinin kinoloji taborun xüsusi təlim görmüş itlərinin vəzifələrinin təkmilləşdirilməsi olub. Təlim zamanı Fövqəladə Hallar Nazirliyi zərləyinin 112 qaynar telefon xəttinə daxil olmuş şərti məlumat əsasında hava limanında ehtimal edilən partlayıcı maddənin tapılıb zərərsizləşdirilməsi üçün hadisə yerinə kinolooji qrupun şəxsi heyəti ilə xüsusi təlim görmüş itlər cəlb olunub. Ərazidə olan insanlar təhlükəsiz məsafəyə təxliyə olunduqdan sonra xüsusi təlim görmüş itlərlə əməliyyat axtarış tədbirlərinə başlanılıb. Təlim zamanı qarşıya qoyulmuş tapşırıqlar uğurla icra olunub.